Uç meleğim, uç. Kanatlarını açıp semada pervaz eyle. Bir yerde dayanmadan kainatta seyre çık. Ayakların torpağa hiç değmesin. Kanatların şimşeye tuş gelmesin. Gözlerini gün ışığı yakmasın. Çöhrendeki nuru da lekeli ayı boğmasın. Haydi, uç. Benim yanımda kalma. Uç ki hayallerin de gerçeğe yakın olsun. Uç ki sensiz kalanın derdi lap ağır olsun. Uç, meleğim, dayanma. Azadlığın neşesini hissele. Özgü yüreklerinde, özgü dileklerinde. Milyon ümit yaşat sen. Benim ölmüş ümidime ümit bağlama qati. Layık olan ümidlere hayat bəxş ilə əbədi. Haydi, uç. Tereddütlə qalıb da min cür şübhəyə dalma. Arzulardan məhrum olan bimarlara arzu ver. Yuxular ərşə qalxan yazarlara mövzu ver. Yoxsullara ruzu ver. Eşkə mühtaç məcnunlara sevgi ver. İstəyirsən, mənimkini də apar. Payla dört bir tərəfə. Daha lazımım deyil. Mənə heç nə qalmasın. Sənə ait bir xatirə saxlama. Məhvə məhkum bir kütləni millət et. Zəiflərə güc yığmağı məcbur eləyən sərkərdələr qismət et. Qalib et məğlubiyyət vərdişləri. Hakim elə didərgin dərvişləri. Sevgi yarat, şəhvət oyat, bəxt ağart, ambisiyalar ver həyatdan küsənlərə. Geridə qalmışları irəliyə aparsan, məni yaddan çıxarsan, işin olmasın məndə. Bax, kənara çəkildi. Nə qabaqda, nə dalda. Sən mənim kim olma? Səni azad eləyirəm. Ürəyimdən qovuram. Uç, uçacağın qədər. Uzaq ol qəlbindəki mənə inamın qədər. Bütün bəşərə yaxlaş. Hamıyla inam paylaş. Hər kəslə sirdaş ol. Bircə mən imansıza nə badə qoşasam baş. Sakın geri qayıtma.